Parisdə hökumətin təqdim etdiyi təqaüd islahatı layihəsinə qarşı daha bir kütləvi etiraz aksiyası başlayıb. Opera Garnier'dən qanun layihəsinin müzakirə olunacağı Milli Assambleyaya doğru yürüyüş edən nümayişçilər Macron rədd ol, ictimai tənəzzülü müzakirə etməzlər, ortadan qaldırarlar, yazılan şüarlar daşıyırlar. Xatırladaq ki, bəzi işçi təbəqələri üçün imtiyazlardan imtina edərək universal təqaüd sisteminin tətbiqini nəzərdə tutan qanun layihəsi artıq parlamentin aşağı palatasının xüsusi komissiyasına təqdim olub. Layihəyə indiyədək 22 minədək düzəliş edilib.